Salam əz 9-cuqular, video xoş gəlmisiniz. Bu gün, yəni 30 aprel 9-cu sinif buraxış imtahanında istifadə olunmuş riyaziyyat suallarının izahına baxacağıq. Qeyd etdim ki, sınağın PDF-də Telegram kanalımızdadır. Aşağıdan kəstidərək PDF-lə də eləyə bilərsiniz. Başlayaq suallara. Suallara başlamazdan əvvəl qeyd etdim ki, ilk 10 sualın izahını bundan əvvəlki videoda vermişdik. Burdan kart vasitəsilə kəstidərək izləyə bilərsiniz. İlk 10 sualın cavablarını sürətli şəkildə deyəcəm yoxlamaq isteyenlər üçün. Deməli, 1-ci sualda cavab 6-ya bərabər idi. 2-ci sualda cavab kökdə 10 idi. 3-cü sualda cavab 9.5. Daha sonra 4-cü sualda cavab A olsun. 2a - 3. 5-ci sualda cavab deməli 75 litr idi. 6-cı sualda cavab 21. 7-ci sualda cavab x > 5. Daha sonra 8-ci sualda cavab deməli 93 və 18 idi. 9-cu sualın cavabı 21 manat. 10-cu sualda isə cavab, deməli n = 8, yəni tərəflərin sayı 8 idi. İndi biz 11-ci sualdan, yəni qaldığımız yerdən başlayıq bir-bir sualların izahına baxmağa. Deməli 11-ci sualda deyir düzbucaqlı üçbucağın düzbucaqlı tərəfindən çəkilən tənbevələnin ilə median arasındakı qalan bucaq 10 dərəcədirsə düzbucaqlı üçbucağın kiçik iti bucağını tapın. Deməli bir düzbucaqlı üçbucaq çəkək. Oxşamasa da bolsun bizim düzbucaqlı üçbucağımız. Deməli bu onun medianı olsun. Bu isə təmbələn. Onlar arasında qalan bucaq 10 dərəcədir. Bildiyimiz kimi təmbələn bucağı yarıya bölürdü. Onda 45 45 bölünür düzbucaq. Onda digər hissədə 45 dərəcədirsə 45-dən 10 dərəcə bura yazmışıq. Deməli yerdə qalıb 35 dərəcə. Bildiyimiz kimi median da hipotenuzun ortasına çəkirdi və onu yarıya bölürdü və həmin hipotenuzun yarısına bərabərdir. Yəni burada bərabər yanalış bucağı ayırırdı. Deməli onda bu bucaq 35 dərəcədirsə, bu bucaq da 35 dərəcə olur. Onda deməli düzbucaqlı üçbucağın bir bucağı 35 dərəcədirsə, digər iti bucağı da olmalıdı 55 dərəcə. Bizdə isə kiçik iti bucağı soruşurdu, ona görə cavabımız elə 35 dərəcəyə bərabərdir. 12-ci sualda sadə tənlikdir. 1-ci ifadəni vurbaçmalıyıq. Deməli 0.5x üstəgəl 0.5i 3-ə vursaq 1.5 bərabərdir. 0.8 * 10-a vursaq 8 çıxsın 0.8x. X-ləri bir tərəfə yığaq, yazaq 0.5x + 0.8x = 8 - 1.5. Onda buradan alırıq 1.3x = 6.5. Onda da buradan x = 5-ə. 13-cü sual. 13-cü sual maraqlı sualdır. Deməli, A62 b a -3 nöqtələri y oxuna paralel düz xəttin üzərindədirsə. Deməli y oxuna paralel. Koordinat sistemimizi çəkək. Bu bildiyimiz kimi x oxu bu isə y oxudur. Deməli həmin e, qiyməti y oxuna paraleldirsə, o deməli bu formadadır. Və yaxud bu formada da ola bilərdi. Yəni x oxunun ya müsbət tərəfində ya da mənfi tərəfində. Deməli a nöqtəsi 6 2-dir koordinatlar. Deməli x 6-dır, olsun bu nöqtə 6. E, y isə 2. Deməli y də 2 olsun bu nöqtə. Yəni A nöqtəsi həmən bu xətlərin kəsişməsində burdadır. İndi e, həmən bu düz xəttdə y oxuna paraleldirsə, deməli B nöqtədə bu düz xəttin üzərindədir. Onda onun koordinatları A -3-dür. Deməli -3 y-i -3-dür, yəni təxminən bu bu hissədədir. Onda x-i aydın məsələdir ki, bu düz xəttin üzərindədirsə, deməli həmən nöqtənin x-i 6 olmalıdır. Yəni əgər bu 2 nöqtə eyni zamanda y oxuna paralel isə deməli onların x-lərinin qiyməti eyni olmalı. Yəni birinci də 6dsa, deməli ikincidə də cavab 6 olmalı. Yəni burada a = 6. 14-cü suala baxaq. Deməli deyir bir həddin güvvəti əmsalından 2 dəfə böyükdür. Bir həddin əmsalı görək 4.5. Onda onun 2 dəfə böyük, yəni 9 eləyir. Güvvəti isə bildiyimiz kimi a üstü burada 1 idi. Deməli, biladın güvət onun qüvətlərinin cəmidir. Onda onu yaza bilərik M + N + 1 = deməli 4.5 * 2-yə. Onda burda yazırıq M + N = Daha doğrusu M + N + 1 = 9. Burdan alırıq M + N = 8. Daha sonra bizə verilir ki, M² - N² 32-dir. Biz onu yaza bilərik M - N * M + N Bu da bərabərdir. M-n bizdən soruşulur. Deməli yazaq m-n vurulsun m/n yerinə isə biz 8 yaza bilərik. Bərabərdir 32. Deməli onda m-n tapmaq üçün burdan 32-ni 8-ə bölürük. Yəni m-n bərabərdir 4 alınır. 15-ci suala baxaq. Ehtimal adlı sualdır. Deməli NA = 21, MB = 14 və NA kəsişmə B və NA kəsişmə B = 7 olarsa A birləşmə B-də A çoxluğu elementinin olması ehtimalını tapın. Bildiyimiz kimi n A birləşmə B bərabər idi. nA üstəgəl nB - nA kəsişmə B. Ona biz bu düsturu tətbiq etsək biz nA birləşmə B-ni alarıq. Deməli 21 üstəgəl 14 - 7, yəni 28. Deməli birləşmədə cəmi 28 element var. Deməli bizim burdan yazıram. P bərabərdir. Deməli bizim mümkün hallarımızın sayı 28-ə bərabərdir. Əlverişli halımız odur ki, a çoxluğundan olsun həmin element. A çoxluğu isə 21 element var. Deməli əlverişli halımız da 21-dir. Deməli ehtimalımız 28/21. Hər tərəfi 7-yə bölsək cavabımız 4/3. Və yaxud onluq kəsrnə bunu 0.75 də yazmaq olar. Keçək 16-cı suala. Deməli malın qiymətini 150% artırdılar. Yeni qiymətə yenə 50% artırdılar. Mal ilkin qiyməti necə dəyişdi? Bu cür suallarda ən rahatı 100 ədədini götürməkdir. 150% artırsaq, həmin ədəd olur 150. Daha sonra yenə 50% artırsaq, bu səfər 150-nin üstünə gəldik. 150 * 50 / 100. Burada da sıfırlar ixtisar olunur. Deməli alınır 150 üstəgəl 15-i 5-ə vursaq 75. Deməli bu da alınır 225. Deməli əvvəlcə ədədimiz 100 idi. Ni biz onu 2 dəfə artırdıq, daha doğrusu, yəni 2 dəfə 50% artırdıq, onda ədədimiz 225. Deməli 100 225 oldusa, deməli 125 vahid artdı. 125 vahid də elə bizim ədədimiz üçün 125% deməkdir. Deməli onda cavabımız 125%. Yəni e, nəticədə 125% artar. Baxaq deməli 7-ci suala. -3.6 böl 0.6 + 2.4 vur 0.5. Deməli əvvəlcə yazaq -3.6 böl 0.6 Deməli bunlara hər kəsin e, deməli onluq kəsrə çevirməklə rahat yazmaq olar. Yəni -0.36 bölünsün 0.6dsa bunu vurulsun 6da 10 yazırıq. Burda onlar ixtisar olunur. Mənfi -36 böl 6 qalır. Bu isə bərabərdir -6-ya. Deməli birinci də cavabımız -6. İkincinici də buradan yazaq. Deməli 2.4 vur 0.5. Bunların da hər ikisini onluq kəsrə çevirsək 0.24 vur 0.5. 10, Alarıq 100-də 120. Bu da bərabər 1.2. Deməli biz -6 ilə 1.2-ni toplamalıyıq. Bu da bərabərdir -4.8. 18-ci suala baxaq. Deməli o mərkəzli çevrədə BOA bucağı 90 dərəcə, yəni bu bucaq 90 dərəcədir. AOC bucağı 50 dərəcə, bu bucaq 50 dərəcədir, kənardan yazıram. Bizdən OBC bucağı, yəni bu bucağı təşkil edir. X deyək burada bir. Onda buradan bir, bir dənə radius çəksəm, OC radiusu Onda bura 50 cə, bura da 50 olar. Çünki hər ikisi radiusdur, bərabər yanlıdır. Onda bu bucaq 80 dərəcə qalır. Cəmi 90 dərəcə idi, ora 80 dərəcə qaldısa, deməli bura 10 dərəcədir, içəri bucaq 10 dərəcə. İndi bura xdirsə, bu da x idi, aydın məsələdir. Yenə dediyimiz kimi OB, OC hər ikisi radiusdur, bərabər yanlı üçbucaq var. Deməli onda x + x və 10 dərəcənin cəmi bizə 180 dərəcə verməlidir. Çünki orada bir OBC üçbucağı alınıb. Onda 2x + 10 dərəcə bərabərdir 180. Deməli x 2x bərabərdir 170. X bərabərdir 170-i 2-yə bölsək, deməli nə qədər alınar? 85 dərəcə alınar. Deməli həmin bucağım 85 dərəcə olmalıdır. Bunu başqa cür də yazmaq olardı. Həmin bucağı tapmaq üçün deməli əvvəlcə bu bucağı silin buraları. Bu cür də tapmaq olardı. Bak, əvvəlcə bu bucağı tapardıq. Buranı 50 dərəcə olduğunu bilirəm. Bura da bilirəm 90 dərəcədir. Bu bucağı tapsam, yəni AC bucağını yerdə qalanda tapmaq olardı. AC bucağınısa tapmaq üçün nə edirik? Deməli, yazırıq 180 - bu bucaq 90 dərəcəyə bucaq bölünsün 2. Bu düsturdur. Bu da bərabərdir, deməli 180 - 45. O da bərabərdir 135 dərəcə. Deməli bu bucaq 135 dərəcədir. Biri də 50 idi, onda yazaq 135 dərəcə + 50 dərəcə + 90 dərəcə. +x dərəcə. Yəni bizdən soruşulan bərabər 360 olmalıdır. Çünki orada bir dördbucaqlı alınıb. İndi bu üçünü toplasaq nə qədər alınar? Deməli 90, 50, 140, 135 də orada 275 dərəcə. Bərabərdir +x = 360. Buradan da x tapmaq üçün 360-dan çıxırıq 275-i. Bu da bərabərdir, deməli 85 dərəcə. Yəni hər ikisi cavab 85 alınır keçək 19-cu suala. 19-cu sualda həndəsənin əsas anlayışlarına aid olan sualdır. Əvvəlcə buraları təmizləyək. Deməli B M A B n bucağının təmbürləndir. B M əgər təmblənsə, onda buralar x dərəcədirsə, deməli digər tərəfdə x-dir. Yəni onda yazırıq x + x + 50 + 30 = 180. Yəni çünki bu ABC bucağı açıq bucaqdır. Deməli onda buradan aldıq 2x + 80 = 180. Onda 2x bərabərdir 100 dərəcə, x də bərabərdir 50 dərəcə. Deməli bizdən x-i soruşudular, cavabımız 50 dərəcə. 20-ci suala baxaq. 20-ci sualda kvadrat köklər mövzusuna aid bir sualdır. Deməli kök altında 14-ün kvadratı. Bildik ki, burada kvadratla kök gedir, yalnız 14 qalır. Üstə gəlin. Burda da həmin şeydir, köklə kvadrat gedir. Sadəcə kökün altında mənfi olduğu üçün, yəni cüt dərəcədən biz modul çıxadırıq. Onda yazmalıyıq mənfi modulda 11. Çıxılsın, burada da eyniyən köklə kvadrat gedir, sadəcə 11 qalır. Çıxılsın, deməli burada da kvadratdan kök gedir, sadəcə modulda mənfi 8 qalır. Bu da bərabərdir. Deməli 14 üstəgəl modul mənfi 11 elə müsbət 11-dir. Çıxılsın 11, çıxısı modul mənfi 8, o da elə müsbət 8-dir. Bu da bərabərdir. Burda 11-ə gedir. Yalnız 14 - 8 qalır. Bu da bərabərdir 6-ya. 21-ci sual. 21-ci sual nisbətən fərqli sualdır. Və çox maraqlı sualdır. İndi onun izahına baxaq. Deməli əvvəlcə bir e, bura koordinat sistemi çəkib o bizə lazım olmalıdır. Deməli bura x yazıram, bura y. Deməli deyir ki, A 6k, k kvadrat, k kvadrat - 7k, B 6k + 32 və 10. AB parçasının orta nöqtəsi x oxunun müsbət yarım oxunun üzərindədir. X oxunu görürük. X oxu burada bildiyimiz kimi koordinat başlığınca 0-dır. X oxunun müsbət yarım oxu nə deməkdir? Bildiyimiz kimi x oxu 0-dan sağ tərəfdir. Yəni buralarda müsbət qiymətlər alır. Yəni bizə demək istir ki, həmin AB nöqtəsinin orta nöqtəsi bu oxun, yəni bu tərəfdədir, 0-dan sağ tərəfdə. X oxunun üzərində bir yerdə. Deməli x oxunun üzərində bir yerdədirsə, gəlin bunu fərqli rənglə göstərim. Əgər A orta nöqtə burada bir yerdədirsə, Bildik ki bu nöqtədə koordinatlar nədir? X 0. Yəni bu nöqtənin ilgi 0'dır belə deyək. Ona göre bizdə də A, B nöqtələrinin ilgi deməli orta nöqtəsinin ilgi 0 olmalıdır. Orta nöqtəni necə tapırdıq? Deməli onların koordinatlarını toplayıb 2'ye böldük. Şimdi bizdə bildik ki y yüzlə koordinat 0 olmalıdır. Onda mən y yüzlə koordinatları toplayıb ikiye bölüb sıfıra beraber edəcəm. Yəni yazacağım K kvadratı çıx 7K üstə gel 10 bölü 2 beraber 0. Onda deməli elə burdan elə k kvadratı çıx 7k + 10 = 0 alınır. Burdan da kökləri tapsam k1 = 2, k2 = 5 alınır. Aha, bu aydın məsələdir. İndi bir məsələyə də burada baxmalıyıq amma ola bilər ki, burada da olsaydı həmin nöqtə biz yenə y = 0 götürəcəyik amma müsbət olmağını da nəzərə almaq lazımdır. O halda deməli x üzə koordinatlar da müsbət olmalıdır. Onda bu səfərdə x üzə koordinatları toplayıb 2-yə bölüb müsbət götürürük. X üzə koordinatlar deməli 6k - k kvadrat + 6k - 32. Yəni bunları da toplayıb 2-yə bölsək, orta nöqtəsini tapsaq, bu bizə müsbət qiymət verməlidir. Onda bunları da koordinatoqları silirəm yəqin ki. Məsələnin izahı aydın oldu. Hesablama hissəsi qaldı. Deməli burada görürük ki 6k 6k 12k eləyir, yəni alınır -k kvadrat + 12k - 32 > 0. Yəni burada böl üçün nə ilə bir əhəmiyyəti yoxdur, çünki ədədi e, belə deyək, 2-yə böləndə müsbət alınıbsa, deməli heç 2-yə bölməsək də müsbət olar. Yəni ona görə 2-ni nəzərə almasaq da olar. Deməli > 0 götürdük, burada hər tərəfə mənfiyə vuracam. Olsun k kvadrat - 12k + 32. Burada da işarə dəyişir, < 0 olar. Buradan da V teoremlə görürəm ki, köklər k1 = 4, k2 = 8 alınır. Onda bir ədəd ox çəkirik, 4-lə 8-i qeyd eləyək, 4 və 8 heç biri daxil deyil, intervallar çəkməliyik. Deməli bu hissə müsbət, mənfi müsbət. Bizə isə gördüyümüz kimi hal-hazırda 0-dan kiçiklər lazımdır. Yəni bu aralıq lazımdır. Yəni bizim k-miz daxil olmalıdır 4-8 aralığına. Biz də bayaq k-nın 2 qiymətini tapmışdıq, 2 və 5. Bunlardan hansı daxildir 4-8 aralığına? Əlbəttə ki K bərabərdir 5 olanı. Ona görə də burada cavabımız 5 olmalıdır. Keçək 22-ci suala. Vəcizə buraları təmizləyim. Və qeyd etdim ki Telegram kanalımızda da biz doqquzlular üçün ə, hər gün demək olar ki maraqlı sualların həllini paylaşırdıq. Orada da bu tip sualların həllinə rast gələnlər yəqin ki var idi. Deməli baxaq 22-ci suala. Olimpiadada da Bakıdan 36, Şamaxıdan 24, Şəkidən 16 şagid qatılmışdır. Şagidlər müxtəlif şəhərlərdən olmaqla, mehmanxanada ayrı-ayrı nömrələrlə bərabər sayıd olmaqla yerləşdiriləcək. Ən azı neçə otaq lazımdır? Ola bilər ki, məsələnin şərtində bir az fərqlilik olsun. Bu da aydın məsələdir. Biz sadəcə mahiyyətə varaq. Deməli biz burada ƏBOB-u tapmalıyıq. 36, 24 və 16-nın ƏBOB-unu. Yəni yazmalıyıq ƏBOB 36, 24, 16. Bu da hesablasaq bərabər 4 alınır. Yəni əbolar 4-dür. Onda deməli 36-nı 4-ə bölürük. Bərabər 9. Deməli Bakıdan gələnlərə 9 otaq lazımdır. Daha sonra 24-ü bölürük 4-ə. 6. Deməli Şamaxıdan gələnlərə 6 otaq lazımdır. Sonda da 16-nı bölürük 4-ə, yəni Şəkidən gələnlərə də 4 otaq lazımdır. Və cəmləsək bunlar otaqların cəmini, deməli 9 + 6 + 4, bu da bərabərdir 19 otaq. Deməli ən az 19 otaq lazımdır. Keçə 23-cü suala. Deməli bu sadə tənasübdür. Burda 3y-yə vuraq. Deməli alınır qında x + 2y = 3y. Burdan da alındı x = 3y - 2y, yəni x = y. X y-yə bərabərdir. Onda 7x/y bərabərdir. Biz x-in yerinə y yazsaq alınır 7y/y. Burda da y-lər ixtisar olunur və yalnız 7 qalır. Yəni cavabımız 7. 24-cü sual. Deməli bizdən A-nın C-dən fərqinin B ilə kəsişməsindəki elementlərin sayını soruşur. Gəlin əvvəlcə A fərq hissəni tapaq. Bu bərabərdir. Deməli A-da olub C-də olmayanlar. Bunlar kimləridir deməli? Deməli bunlar 6-dır, 7-dir, 8-dir və 9-dur. Daha sonra bunları B ilə kəsişdirsək, B-də də bunlardan deməli 1, 2, 6, 8, 10 var idi. B ilə ortaq elementlərini seçsək, yəni yazaq A C fərqinin B ilə kəsişməsi bərabərdir. Yəni ortaq elementlər elə burda 6, 8, 9dur. Yəni B-də yalnız 7 yoxdur. Ona görə 7-ni götürmədik. Deməli kəsişmənin elmi element... bu daha dorsun. Çoxluğun elementləri oldu 6, 8, 9 bizə də yazmışdı N. Yəni, bu da çoxluğun gücü deməkdir. Yəni elementlərin sayı, deməli N 6, 8, 9 belə yazsaq, yəni burada 3 dənə element var, deməli cavabımız 3 olmalı idi. Sonuncu 25-ci suala gəldik, çatdıq. Bu da düzbucaqlı paralelepedə aid sualdır. Bildiyimiz kimi paralelepedin həcmi V e bərabərdir a vur b vur c düsturu ilə hesablanır. Yəni n uzunluq hündürlük üçündə bir-birinə vurmalıyıq. Bu da deyir ki, e, deməli paralelpetin oturacağını 6 dəfə artırıb oturacaqlarını daha doğrusu 6 dəfə artırıb, yəni a-nı da 6 dəfə artırsaq, onlar 6a vurulsun 6b, e, hündürlük isə c kimi qəbul etsək, c-ni 4 dəfə azaldıq. Vur c böl 4, 4 dəfə azaldıq. Görək necə dəyişər? 6-nı 6-ya vursaq 36, 4-ə bölsək 9. Yəni onlar 9abc Deməli əvvəl ABC idi, indi isə 9ABC. Deməli həcm 9 dəfə artar. Yəni cavab belə olmalı idi. Belədirsə dostlar, videonun sonuna gəldik. Ümid edirəm ki, sizin üçün faydalı oldu. Əgər belədirsə, videoları bəyənməyi, kanala abunə olmağı unutmayın. Sağ olun, görüşənədək.